Kəlbəcərdə xidmətdə olan Azərbaycan Silahlı Qüvvələrinin əsgəri 2001-ci il təvəllüdlü Siracov Fətulla Qasımoğlu vəfat edib. Yaxınlarının Qafqaz İnfoya verdiyi məlumatına görə, o səhhətində yaranan problemə görə dünyasını dəyişib. Vəfat edən əsgərimiz bugün Şabranın Gəndov kəndində torpağa tapşırılıb. Faktı Müdafiə Nazirliyindən Qafqaz İnfoya təsdiq ediblər. Qeyd edək ki, Fətulla Siracov prezidentin sərəncamı ilə Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif edilmişdi. Allah rəhmət eləsin.